Yolda hadisə. Nihatla Natiq sinfə daxil olanda artıq ikinci dərs başlamışdı. Gülarə müəllim qaşqabaqlı halda onlardan soruşdu. Niyə dərsə gecikmisiniz? Uşaqlar bir-birinin sözünü kəsə-kəsə danışmağa başladılar. Qoca qadın yeriyə bilmirdi. Hə, onun ayağı burxulmuşdu. Parkda yer buz idi, çox sürüşkən idi. Biz parkda görüşüb məktəbə tərəf gəlirdik. Təcili yardım maşını gəldi, qadını xərəyə qoyub apardılar. Hə, biz polisə xəbər verdik, o da təcili yardıma zəng elədi. O birdən sürüşüb yerə yıxıldı. Bizdən qabaqda qoca qadın gedirdi. Biz ona kömək elədik ki, ayağa qalxsın. Gülarə müəllim onların sözünü kəsdi. Bir dəqiqə susun, nəfəsinizi dərin. Mən sizin danışdıqlarınızdan heç nə başa düşmədim.